Salam əziz izləyicilər, əziz qardaşlar. Xoş gördük hər birinizi, əziz qardaşlar. Bu gün aprel ayının 16-sı 2025-ci il. Buyurun baxın, bax belə iki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın. İkinci mallan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə 3-cü qarına doğub, 9 gündür doğub, dişi balalıdır. Südü səhər axşam 21 litr, qiyməti 3750 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Real alıcılar buyursun əlaqə saxlasın, getsin yerində baxsın, sağsın, yoxlasın, alsın. Ünvan Cəllabad rayonu. Videoya sona qədər baxın. İkinci maldan da məlumatınız olsun əziz qardaşlar. Buyurun bax. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın ki, yeni mallardan xəbərdar ola biləsiniz. Əziz qardaşlar, gördüyünüz bu inəkdən mal sahibinin dediyinə görə 4-cü qarına doğub, 2 aydır doğub, 20 gündür də kələsini alıb, südü səhər axşam 22 litr, qiyməti 3600 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. 4-cü qarına doğub, 2 aydır doğub, 20 gündür kələsini alıb, südü səhər axşam 22 litr, qiyməti 3600 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəllabad rayonu. Kim almaq istəyirsə buyurub əlaqə saxlaya bilər.